Ermənistanın son 3 ildə atdığı addımlar kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının təlim və toplantılarından açıq-aşkar imtina etməyə, müstəqil dövlətlər birliyinin işini dalana dirəməyə xidmət edirdi. Buna paralel olaraq isə İrəvanın siyasi rəhbərliyi Avropa İttifaqına üzv olmaqla bağlı arzularını dilə gətirir, bu istiqamətdə görüşlərin keçirildiyini bəyan edirdilər. Amma hazırda qoca qitədə gedən proseslər Paşinyan iqtidarının siyasi kursunda dəyişikliyə səbəb olub. Avropa Parlamentinə keçirilən seçkilərdə ifrat sağçılar yüksək faizlə səslərin çox hissəsini topladı. Makronun və Olaf Scholz'un partiyalarının dəstəklədiyi namizətlər isə buna nail ola bilmədi. Nəticələr bəlli olandan sonra Yelisey rəhbəri parlamenti buraxdı və növbədən kənar səs verməyə getdi. Amma Fransada keçirilən parlament seçkisinin birinci turunda da sağçı Milli Birlik Partiyası qalib gəldi. Yəni Fransız xalqı Emmanuel'in düşərgəsini məhv etdi. Avropadakı bu xaosa paralel olaraq Birləşmiş Ştatlarda da vəziyyət gərginləşdi. Amerika Birləşmiş Ştatlarında seçki qabağı 81 yaşlı hazırki prezident Joe Bidenlə 78 yaşlı sabiq dövlət başçısı Donald Trump arasında ilk debat keçirildi. Bidenin öz fikirlərini ifadə etməkdə çətinlik çəkdiyi debatın qalibi Trump oldu. Yəni Avropanın liderləri sayılan şəxslər seçkilərdə uduzdu, Amerikalı siyasətçilərin nüfuzu sürətlə aşağı düşdü. Kollektiv qərbin daxili problemlərini həll etməkdə çətinlik çəkməsi isə Ermənistanı narahat etməyə başladı. Artıq erməni mətbuatı İravanın qarantorlarının bir-bir çökdüyünə dair mütəmadi olaraq yazılar tirajlayırlar. Müxtəlif siyasi şərhçilərin dili ilə Ermənistanın vəziyyəti dəyərləndirdiyi fikri səsləndirilir. Bidenin neoliberal dairələr tərəfindən amansız istismarı, Amerika Birləşmiş Ştatlarında seçki kampaniyasının məzmunu və Fransada parlament seçkisinin birinci turunun nəticələri qərbin dəyər sistemindəki deqradasiyadan xəbər verir. Bu isə o deməkdir ki, Paşinyanın xaricdəki xaç ataları pis vəziyyətdədirlər. Yəni, baş nazirin kreslosunu itirməsi riski yüksəkdir. Onsuz da Ermənistanda Nikol Paşinyanın yürütdüyü siyasət uğurlu hesab edilmir və o, mütəmadi olaraq tənqid hədəfinə çevrilir. Kilsə və keçmiş Qarabağ klanı onu hədəf alan aksiyalar keçirirlər. Belə olan halda isə İrəvan hökumətinin rəhbərinin yeganə çıxış yolu qalır. Münasibətlərini pozmağa çalışdığı keçmiş müttəfiqi ilə əlaqələrini nizama salmaq. Bu məqsədlə də artıq bir neçə gündür ki, mətbuatda Paşinyanın öz siyasətində Rusiyaya doğru dönüş etməyə çalışdığı haqda məlumatlar yayılır. Son olaraq, Xıraparaq nəşri geosiyasi hadisələrin bir vaxtlar rusofob olan Paşinyanı növbəti dəfə Putindən yaxınlaşmağa məcbur etdiyini yazıb. Məqalədə həmçinin bildirilib ki, Rusiyanın Ukrayna cəbhəsindəki qələbədən sonra regiona qayıdacağı haqda düşüncə də Nikolu yenidən Kremlə üz tutmağa vadar edib. Artıq bunun müəyyən nümunələrini də görürük. Uzun boykotdan sonra Ermənistan hakimiyyətinin nümayəndələri yenidən Rusiya Federasiyasına səfərlərini intensivləşdiriblər. Məsələn, iyulun 4-dən 6-sına dək Ermənistan parlamenti sədrinin müavini Akop Arşayanın başçılıq etdiyi nümayəndə heyəti Rusiyada olacaq. Bu, Moskvanın hərbi siyasi rəhbərliyi ilə aradakı buzları əritməyin yeni yolu hesab oluna bilər. İndiki məqamda bu gedişat Moskvanın da maraqlarına uyğundur. Rusiya baş nazirinin müavini Aleksey Averçuk bildirib ki, Ermənistan ölkəsinin yaxın müttəfiqidir. Sözsüz ki, Kreml Paşinyan iqtidarının siyasi kursunu 180 dərəcə dəyişməsinin səbəbini yaxşı dərk edir. Amma Şərqi Avropada Ukrayna ilə davam edən müharibə fonunda Rusiya Cənubi Qafqazla bağlı problemlərin meydana gəlməsini istəmir. Buna görə də hələlik erməni siyasətçilərin ikili oyunlarına göz yumacaq. Ermənistan iqtisadiyyatı 70-80% Rusiyadan asılıdır və bugünkü günə Ermənistan SNG-dəki, yəni müstəqil dövlətlər birliyindəki öz fəaliyyətini dondurubdur. Ermənistan bugünkü günə KTN-dəki fəaliyyətini donduraraq KTN-nin büdcəsinə maliyyə yardımı etmir. Bütün bunların fonunda əlbəttə ki Ermənistan azınlıqlı vəziyyətdədir. Və bu Paşinyan hakimiyyəti çox gözəl başa düşür ki, bugünkü günə Qərbin ona verdiyi lazımı olan qədər dəstək olmadığı təqdirdə əlbəttə ki o Rusiyanın münasibətləri, əlbəttə iqtisadi münasibətləri poza bilməz. Digər tərəfdən isə Ermənistanın Rusiya ilə yaxınlaşma meyilləri nümayiş etdirməsi qərbə mesaj xarakterli hesab oluna bilər. Ayrı-ayrı zamanlarda, misal üçün, Rusiya sülh məramlarının ərazilərimizdə qalma müddətinin 15-20 ilə uzadılması haqqında sənədə imza atmağa hazır olduğunu bəyan etməklə, ondan sonra Avrasiya İqtisadi İttifaqının toplantısına qatılıb yenidən Rusiya ilə xoş münasibətlərin tərəfdarı kimi çıxış etmək kimi addımlar atmaqla yanaşı bilirik ki, Qərblə də münasibətlərin yaxşı saxlanılması və
təzyiqlərin, gələn təzyiqlərin minimallaşdırılması üçün Avropa İttifaqı mülki müşahidə missiyasının Ermənistan ərazisində dəvət olunması haqqında qərarın qəbulu, onun ardınca yenə bayaq qeyd etdiyim kimi KTMT-dəki fəaliyyətin dondurulması ilə bağlı qərarın qəbulu, Avropa İttifaqına qəbulla bağlı zaman-zaman səslənən fikirlər və s. də qəbdən gələn təzyiqləri minimallaşdırmağa hesablanıbdır. Ermənistan daxilində bu cür hakiyyum faktiki olaraq ortaya atılması, Ermənistan nümayəndə heyətinin Rusiya səfərləri və yaxud da Rusiyadakı erməni səfərinin Ukrayna tərəfindən atəşə tutulmuş Belqrada səfərləri və s. sadəcə vaxt udmağa və qərbə müvafiq olaraq mesaj verməyə hesablanır. İstənilən halda Paşinyan rəhbərliyi anlamalıdır ki, Rusiya və Qərbin məngənəsində sıxışıb qalmaq yaxşı ssenari vəd etmir. Tərəflərdən birini seçmək isə olduqca risklidir. İrəvan üçün hazırda ən yaxşı versiya xarici güclərin iqtisadi asılılığından qurtula bilmək üçün Azərbaycanla sülh sazişinin bağlanması, nəqliyyat xəttlərinin blokadadan çıxarılması və bu fonda Türkiyə ilə münasibətlərin bərpa olunaraq sərhədlərin açılmasından ibarətdir.